yaxşı kişidən arvad boşanma söhbəti ilə siz nə qədər kişinin haqqına gəlirsiz? Siz azərbaycanlısınız, siz bir qadınsınız, siz bir insansınız, siz ayağa altı değilsiniz, siz bir gecəlik değilsiniz, bir saatlıq değilsiniz. İnsanlar özləri nədirsə elə bir tanrıya inanırlar. Qəddar insana görə qəddar tanrı var. İnsanlar 5 saniyəlik, 10 saniyəlik o qədər TikTok, Instagram videosunu izləyib ki, beyin artıq ciddi şəkildə davamlı düşünməyə, nə isə təhlil etməyə artıq hazır və qadir deyil. Qadınlar gedib dodaqlarına gel vurdururlar. Görün insan nə qədər özünü qəbul edə bilmir. Bütün kasplar mərd deyil. Bütün varlıqlar haramzadə, pis və axmaq yollarla gəlib sıxıblar. Xeyr, insanların çoxu elə bilər ki, bunlar saadəcə olaraq var deyə. Bunlara cavab kimsə pul palama aldı. Şəxsən sizin pisliyinizin dəyməli bir insan. Gəlib ağlına gələni sizə deyirsə, daxilsiz şərh bildirirsə və s. bunun heç bir adəti yoxdur. Zəhər və zəbili sin üzərinizə tökülər. Bakını Bakı edən bir tox yerdən fərqləndirən Bakıda yaşayan Azərbaycanlılar olmayıb. Bakıda yaşayan ruslar və yəhudilər olub. Sən meyxanəyə qulaq asmayıb lənnd etmişsən. Sənə kim dedi ki, sən meyxanəyə qulaq asanlardan üstünsən? İnsan nəyə görə içməyə özünü sevməlidir. Özünü sevən insan hər zaman hər kəsdən bir yox, 10 addım qabaqdadır. Salam dostlar, hamınızı xoş gördük. Podkast kimi adamın növbəti buraxılışında ümid edirəm ki, bugünkü buraxılışımız O birlərin geridə qalmayacaq maraqlı baxımından. Mənə elə gəlir ki, Azərbaycanda artıq əksəriyyətin tanıdığı bir maraqlı qonağım var. Psixoloq Nizami Orucov, xoş gəlmisiniz. Çox sağ olun, minnətdaram, amma məcəli gəlmək istəmirdim. Aha, niyə? Çünki bəzi qonaqlarınıza baxıb, o qonaqlar ar arasında mənim videolarımı və səhifədən bir çox ideyaları oğurlayan bir adam da var idi. Hatta. Düşünürdüm ki, burada gəlib əyləşməyim. Sonra Hı. isə dedim ki, əksinə, gəlim əyləşim ki, meydan boş qalmasın. Ha. Hə, dəvənnəmsiz. Çox sağ olun. Dəvənnəmsiz və biz bu gün mən istəyirəm ki, özümüzü necə sevək mövzusu ətrafında danışaq, amma bu mövzüyə başlamamışdan öncə mənə sizə bir sualım var. Allah Titaniki niyə batırdı? O Vizyoma baxmısınız belə etimalla. Təbii ki, Allah Taala heç bir Titaniki batırmayıbdı. Yəni bizim insanlar düşünür ki, o titankın kapitanı deyib ki və yax da şirkətin sahibi deyib ki bu gəmini Allah belə batıra bilməz. İndi onların dili ilə desək tanrı belə batıra bilməz. Allah Taala da götürüb əsəbləşib və 1500-ə yaxın uşaq, qoca, hamilə, kasıb hamını batırıbdı. Belə bir məntiq yoxdur. Yəni belə bir ə, dünya deyim, həyat quruluşu yoxdur. Əks halda Allah Taala onda müharibədəki işkəndələrə görə Bir çox ailələrdə olan zorakılığa görə və s.ə. görə dərhal reaksiya keçməlidir. İnsanlar özləri nədirsə, elə bir tanrıya inanırlar. Qaddar insana görə qaddar tanrı var. Yəni bu proyeksiyadır, bir köçürmədir. Mülayim insan, mərhəmətli insan, sevgi dolu insan, sevgi dolu, mərhəmətli, mülayim bir tanrıya inanır. Hər kəs daxilində nə daşıyırsa, ona inanır. Məsələn, o həmin videonun altında şərhlər yazılmışdı. Yazıblar ki, Allah talla varlıları bir araya yığıb batırdı. Yəni bu cahilliyin çox gözəl bir göstəricisidir, yəni məlumatsızlığın. O gəminin alt mərtəbələrində kasıplar idi. Yəni insanlar doğru düzgün biliyə sahib olmadan nəyisə inanıb nəyisə fikir bildirirlər. Nəyə görə mən bunla başlamaq istədim? Çünki bu tək Titanic deyil deməyimiz də məvzu? burada başqa məsələlər də var. Baxırsan, k hardasa bir zəlzələ olur və yaxud da hansısa bir də bilim tsunami olur ya, və sair bu tip məsələlər olur. Biz hər şeydə bizdə cəmiyyətdə belə bir şey var ki, onlar baxırlar, nəzər yetirir, yetirirlər ora. Onlar dedik ki, Allahı tanımurlar və sair məsələlər. Amma belə deyildi, qardaş Türkiyədə zəlzələ olduqda Allah Tala <laughs> yəni neynəsində, onlar da cəzalandırdı. İndi düzdür, ona da bir söz tapanlar olar, deyək ki, onlar nəyisə düz eləmidlər. Amma Bu kimi məsələlərə bu formada fikir bildirmələr, reaksiyalar da məncə elə başqa sahələrdə də olan problemlərimizi, yəni düşüncə forması olaraq problemlərimizi bir növ siz demişkin proyeksiyadır. Göstərir ki, yəni insanlar bu formada düşünülür. Qayıdaq bizim mövzuya, özünü sevmək. Sizcə insan nəyə görə içənmədə özünü sevməlidir? Özünü sevgi elə bir bir şar balonu kimi təsəvvür edin və ömür boyu sizi havalarda aparacaq bir şar balonu. Yəni bütün problemlərinizdən daha az ziyanla, bütün çətin anlarda daha az xəsarətlə sizi çıxara biləcək bir şar balonu. Hansı ki, sizin hər zaman özünüzü yaxşı hiss etməyinizə, özünüzü rahat, təhlükəsizlikdə hiss etməyinizə kömək edəcək bir şar balonu. O şar balonu özünüz, özünə olan sevgidir. Özünü sevən insan hər zaman hər kəsdən bir yox, on addım qabaqdadır. Biraz bunu açıb bilərir bu fikri, yəni on addım qabaqda olması özünü nə də göstərir. On addım qabaqda olması özünü nə də göstərir. Özünü sevməyən insanlar bir ömür boyu bundan əziyyət çəkir. Yox deyə bilmir, özünü önə qoya bilmir. Öz prioritetlərinin arasındakı seçimləri doğru düzgün etmir. Öz haqqlarını, öz mövqelərinin sərhədlərini qoruya bilmir. Bunu sadalamaqla böyük bir siyahı yaza bilərəm. Yəni 1-dən 4 vərəqi dollar ancağından. Onlar bir ömür boyu bunlarla əziyyət çəkirlər. Yəni bunlarla mübarizə aparmalı olduğu halda özünü sevən insanlarda bunların heç biri olmur. Bəs özünü sevməklə egoizm arasındakı fərqi nə tərtib edə bilər insan? Fərq çox sadə tutulur. Özünü sevən insan özünü sevməklə yanaşı ətrafdakı hər bir canlıya insan, heyvan, bitki olsun vəsait olsun dünyaya qarşı mərhəmətli və sevgi dolu bir münasibətdir. Özünü sevən insan başqa heç bir kəsi ayaqlamır, yəni onların başının üstündə yerimir. Heç kimə şahmatlamır, heç kimlə işi olmur. Egoist insanlar isə orada mən ən ənəmlilidir. Yəni mən var, başqa heç nə yoxdur. Başqa heç kim yoxdur. Başqa kəslərin haqqı, marağı, fikri və s.ə. nəzərə alınmır çox vaxtda. Yaxşı, bəs biz özümüzü necə sevəyik? Necə sevəyə özümüzü? Özünü sevməyin ilk növbədə xatırlasa Teddə də çıxış etmişdim bununla bağlı. Özünü sevməyin çox sadə yolları var. Ən başta insanın özünü qeyrişərtsiz, şərt olmadan qəbul etməsidir. Daha sonra öz hiss və tələbatlarının nədə olduğunu anlayıb onların həyata keçirməsidir. Bunu çəsiz deyirsiniz bu formada. Bunu dinleyen bir insan nəzər bunu özü üçün tətbiq edə bilər. Yəni biraz sadələşdirsə, yəni nə bilim bir hər hansı bir düstur formasına gətirsək, hər bir insan üçün hansı bir bax bu suallara cavab versən və ya da bu bu şeyləri eləsən, özünü sevmək yolunda düzgün irəlilədiyini başa düşərsən. Ümumiyyətlə özünü qəbul etmək ilə özünü sevmək deməkdir. Yəni bir-birinə bərabər anlayışlardır. Özünü qəbul etmək nədir? Görürsüz ki, mənim burnum estetik baxımdan bəlkə də Elə də yaxşı deyil. Bəlkə yaxşıdır. <laughs> Bəlkə də cərrahlar baxıb deyir ki, bu mənim müştərim olmalı idi. Mənə çox bu şərtlər gəlir. Məsələn, burununuzu niyə əməliyyat etdirmirsiniz? Burununuz böyükdür, burununuz kartof oxşayır və s. Hə, soğan da. oxşadanlar da var. Bəli. Düzdür, bu formada soğan görməmişəm, amma olsun. Deyək ki, bu məni narahat etmir. Nəyə görə narahat etmir? Çünki mən özümü bu şəkildə qəbul etmişəm. Və vaxtı bu yaxları bir misal çəkmişdim. O sərsər afirmasiya deyilir ki, əllər belə tutlur və yoxdur fərqli-fərqli formalardakı mən gözələm, mən gözələm və yoxdur mən ən gözələm. Əziz qardaş, mən nəslimizdəki bütün kişilər məndən gözəl, məndən yaraşıqlıdır. Mən yalandan qalxıb deyə bilmərəm ki, mən gözələm. Amma məndə nə varsa, mən onu artıq qəbul etmişəm deyə özümü bu şəkildə sevirəm və mən özümü həqiqətən də gözəl hiss edirəm. Bu burun məsələsi dediz. Əgər mən indi fikirləşirəm ki, sizə bu cərrah baxıb desə ki, bu burunun əməliyyata ehtiyacı var. Onda mən üzərimdə əməliyyatı başlayıram 24 saat işləyirəm. <laughs> Siz özünüz qəbul edəndəsa o işə ehtiyac qalmır. Mən bu estetik məsələlərə münasibətim nədir? Əgər o mənim nəfəs almağıma problem yaradırsa, çə məndə məsələn problem odur da, həldə əməliyyat elətdirməmişəm. O əhəmiyyətlidir. Amma orta statistik burunlarla, yəni əməliyyat olunmamış burunlarla elə də fərqlənmirsə, yəni orada bir problem görmürəm. Mən eləyəmdir. Əksinə mənim estetik cəhətdən narahat edən odur ki, bugünkündə eynilik artır. Mənim bir tanığım dostum vardı, onun burnu yəni rahat nəfəs alırdı, hər şey yerində, amma forması o birlərləndən biraz fərqlənirdi. Yəni biraz qabarıq formada idi amma adam özün o formada qəbul edirdi, heç bir problemi yox idi və biz də bəlkə bir növ ona həm də ona sevirdiyik, çünki bu onun fərqləndirici bir cizgiləri idi də belə deyim. Am bugünkü indi təkcə çöldə, bayırda daha çox mən xanımlarda bu fikri verirəm ki, sanki eyniləşdiriblər. Bu əvvəl burunlarda, yəni bədənin başqa əzalarında da tutuldu görür adam. Am belə deyə, indi daha çox insanlar azad o baxımdan, o seçim baxımından deyə, heçsəsəcə bir söz deyə bilməz. Yalnız yəni, məsələ odur. Çox ki, mən bəzən düşünürəm ki, insanlar öz fiziki görünüşünə diqqət yetirdiyi qədər ə, biraz mənəvi və qeyri-fiziki olan şeylərə də biraz daha çox pul xərcləmək dərdində olardılar. Siz ö, dediyiniz məsələdə o azadlıqdan çox başqa məsələlərlə bağlı, başqa problemlərlə bağlıdır. O individuallıq, fərdiçilik və sair barbar bağırdılar və mən fərdi olacam deyə fərqlənəcəm adı ilə gedib ayrı bir kütlə formalaşdırdılar. Fərdlər yığıldı, artıq fərdi fərqliliklər olmadı da, o da Bəli, yeni bir kütlə oldu. Bəli. Əlbəttə, yəni bütün qadınlar, yəni bütün yerdə, yəni qadınların bir hissəsidir, amma bir əməli başdı, yəni rəqəm alınır. Qadınlar gedib dodaqlarına gel vurdururlar. Yəni görün insan nə qədər özünü qəbul edə bilmir. Nə qədər özündən narazıdır, özüylə problem yaşayır ki, gedir İndi burada meymun kimi kopyalamaq da var belə deyək. Gedir, gəl gel, vurdurur. Mən isə Avropada olanda yanımdakı insana deyirəm, deyirəm, baxın, burada qadınların demək heç birinin dırnağı uzun deyil. Yəni dırnaq uzatmaq, ora bəzəklər vurdurmaq, belə fərqli-fərqli boyalar vurdurmaq vəsaitlər bunlar birbaşa, yəni gigiyenik olmayan məsələlərdir. Amma bizdə də dəbə giribdi. Çünki insanlar özündən o qədər narazıdır ki, biri ortaya bir fikir atır, bir dəb atır. Yəni arxasında nə olup olmadığını düşünmədən insanlar kütləvi şəkildə ona can atır. Yəni o yenə deyirəm özündən narazılığın göstəricisidir. İnsanlar özünü qəbul edə bilmir. Burun əməliyyatı kütləvi şəkildə o şəkildə. İndi siz dediniz ki, nəfəs almaq problemi o tamamilə başqadır. O sağlamlıqla bağlıdır. Bədənin fərqli-fərqli hissələri o şəkildə. Mən onca öz burnumdan misal çəkdim Hı -hı. ki, insan özünü qeyri şərtsiz qəbul etməlidir. Qəbul edəndə çox rahat olur. Bu təkcə zahiri görünüş deyil. Yəni fərqli-fərqli xüsusiyyətlər də ola bilər, cəhətlər də ola bilər. Hər kəsin mənfi və müsbət tərəfləri var. İnsan bütünlüklə özünü qəbul edəndə həyatında hüsr problemlər öz-özünə çıxıb gedir. Burada bu xarici görünüş, ə, dırnaq falan məsələləri haqqında danışanda, amma bir də nə yadıma düşdü. Bu hətta qədim Misirdən belə o dövrdən daha bəzədiləndə indiki baxışla baxsak, daha dəhşətli şeylər olub. Yəni adamlar saçların keçəl qırxıb tarix qoyublar və yanılmıramsa 2 qat olub ki, bir tərriyəndə o qat onu saxlasın və indi ki, gözlərə rənglər çəkilir. O vaxtı ümumiyyətlə tamamilə bir kimyavi qatqılar ki, istifadə eddilər ki, ziyanlı tərəfləri də var da. İndi bugünküdə bilmirəm. Yəni bunu nəyə gətirirəm? Bu məsələ bütün vaxtlarda olub. Məngədir ki, indi sadəcə texnologiya və internet imkan verir ki, daha geniş kütlələrə nəsə çatсын və abşda hər hansı bir star nəsə edirsə və ya qətaransa bir çoxlu izləyicisi olan bloqer nəsə edirsə, onu Azərbaycan da bir insan görür və onunla birgə milyonlarla başqa insan da görür, o da həyatına tətbiq edir. Ona görə bu bəlkə də eyniləşmə olur. Tox ki biri nəsə edir, o da deyir ki, filan kəsin də kimi elə indi o elətdirən adam xarizədəki də onun da üzərində yəqin ki, hansısa bir işinin mütəxəssislərlə çalışıb. Burda o qədər professionallaşmamış bir adam olur, o da vurub, bulur da ağzına, gözünə. Bəlkə də ondan sonra acı nəticələr də verə bilər ona, yəni sağlamlıq üzrətində. Burda əlavə bir psixoloji faktor öz rolunu oynayır. Məsələn, elə bel insan baxır ki, o çox sevdiyi və fanatlıq etdi. Yəni o onun üçün avtoritardır axı. Bir adam götürüb saçını deyəy sarıya boyayır. Və o da fərq yoxdur deyir ki, çox sevdiyimiz futbolçu özünlə bağlı nəsə edir, dəyişikliyi edir. Biz şüursuz şəkildə onu kopyalamaqla özümüzü ona həm yaxın hiss etmiş oluruq və həm də, yəni onu heç dərk etmədən bizə elə gəlir ki, o məşhurluğun, o nəyin isə bir hissəsi də biz ötürülmüş olacaq. Yəni bir ona oxşadaraq düşünürük ki, o uğuru qazanacaq. Amma başa düşmürük ki, o adam hansı yol gedib. Məsələn, Lady Gaga-nı götürək də. Yəni adamın komandasında 100-150 nəfər var. Adama 100 milyonlarla dollar sərmayə yatırılıb. Yəni onun etdiyi bir hərəkəti mən etməklə onunc yanında dura bilmərəm. Amma şüursuz şəkildə o kopyalanma gedir. Eyni şey Filmlərdə də yaşanır. Film industriyasında hər dən baxıram görürəm ki, deyəcəyinizsa bir film hazırlanıb, Hollywood tərəfdən çox rəng kolleksiyası, gözəl texnikə, yəni döyüş səhnələri və s. Sonra adam bəzən fikirləşir ki, bizdə də belə bir şey olsaydı nə yaxşı olardı. Və sonra başa düşürsən ki, yoxdur. Orda o filmin təkcə büdcəsi bir 100 milyondusa, bizdə bir il ərzində ümumiyyətlə filmə bəlkə 5-10 milyon pul xərclənə bilməyə, o da hər hansı bir filmə 200 min falan düşür onlara biz daha çox gəlim psixoloji mövzuları işləyək. Pul məsələsi həqiqətən çox əhəmiyyətlidir bütün sahələrdə. Pul varsa, orada daha çox adamlar ora gedir, ixtisaslaşır, mütəxəssis olur və onun işin keyfiyyətinə təsir edir istərsə istəməsə. Bu kasıblıqla bağlı da istirdim bu mövzuya toxunaq. Kasıb düşüncəsinə, kasıblığa meyllilik var sizin. Mən danışıqlarınızda bunu eşitmişəm. Çədirici bizim zəhmətdə bu var. Bu bunu da mən bir növ özünü sevməməliklə əlaqələndirirəm. Sizə bu nədən qaynaqlanır? Niyə bu var? Çünki mən özümdə də oturub fikirləşəndə belə şeylər rast gəlmişəm. Bizdə sanki təhəttəş şuurda imkanlıdsa bir adam, yəni pisdir, kasub ol, acul kasub ol, yəni bu sözlər bir yerdə assosiasiya yaradır da bir-birinin. Niyə biz deyək ki, varlı və yaxşı oğlan ola bilmərik? Bu bir az mənə, bilisiz, Hindist Hindistandakı kastaları xatırladır. Bizdə o siz dediyiniz kimi çoxlu ıı, ara sözləri var xalq arasında. Məsələn, kasıplar mərd olur. Hansı kəsiblər? Oğurluq edən kəsiblər, yalan danışan kəsiblər, pislik edən kəsiblər, başqasına pislik arzulayan kəsiblər. Bizdə konkret danışmaq yoxdur cəmiyyətimizdə. Yəni çox az hallarda mən rast gəlirəm buna. Bütün kəsiblər mərd deyil. Və ya hətta siz dediyiniz kimi bütün varlıqlar, yəni haramzadə, pis və axmaq yollarla gəlib sıxıblar. Xeyr. İndi müəyyən bir misallar və ölkəmizə aid reallıqları kənara qoysaq, digər reallıqlar nəyi göstərir? Öz əməyi, zəhməti ilə gecə-gündüz oxuyaraq gəlib çatdığı statusla, yəni verdiyi əməklə, əziyyətlə nə qədər varlanan Azərbaycanlı tanıyıram mən şəxsən. Və onların mənəvi, şəxsi və namus keyfiyyətləri heç bir tanxdığım kasıbdan aşağı deyil. Yəni bu bir stereotipdir. Və çox vaxt burada öz sözünü Yəni öz rolunu göstərən nə olur? O deyir bişin ələtə çatmayanda deyir ət ilənib. Hər kəs varlı olmaq istəyir mə aşağı yuxarı. Bəli, olmaq istəyir. Bir çox vaxtı, məsələn, bu yaxınlarda mən bu köhnə maşımın radarlara düşməsi ilə bağlı bir reportajlar hazırlanmışdı. Çox xadam şərhte yazılıb ki, bu maşını hədiyyə edin. Əziz insan, sən bu həyatda nəyin hədiyyə edərsən ki, mən bir də nə, yəni 5 maahtlıq, 15 maahtlıq maşın deyil də. Sən nə hədiyyə eləmişsən? 7 lük hədiyyədin. Yəni kimə hədiyyə etməyə təşviq edir? Fərq yoxdur. Özünə də təklif edənlər az deyil və ümumiyyətlə kiməsə və bir nəfər haqlı ox yazır ki, deyir siz nə danışırsınız? Siz ümumiyyətlə həyatda nə səy işləyib qazanmısınızmı? Siz niyə müftəxurluğa meylisiz? Yəni bizdə o yazıqlıqda, kasıplıqda, o mən ona bayqoşluq deyirəm daha çox, yəni belə deyib də, o qurban rolunda olan insanların təfəkküründə fərqli həyat anlayışları var. Məsələn mən Ölkə qaydandandan sonra 2015-də Rusiyadan çox insan soruşurdu ki, qəbulumuz ödənişlidir. Mən birinci şok yaşadım. Mən başa düşmürəm ki, bu insanlar ciddidir yoxsa məndən məzələnirlər? Yəni 100-dən adam soruşurdu ki, qəbulun ödənişsizdir. Bəli, ödənişsizdir mənim qəbulum. 5 il Özsən Türk lisesində oxumuşam, o qədər pul yatırılıb. 5 il dövlət xəttindən xalis oxumuşam. Sonra ixtisas artırma başqa şəhərdə oxumuşam. Hər il kitaba 700-800 manat verirəm mərkəzimin aylıq xərci 5000 keçirir ki, sənə ödənişsiz xidmət eləyim. Bəli. Am bu necə bir debillikdir? Bu necə bir cahillikdir, avamlıqdır? İnsanların çoxu elə bilər ki, bunlar var olduqları üçün, yəni sadə özü olaraq var deyə, yəni, məsələn, Arif Əhmədli ilə var olduqları üçün bunlara gəlib kimsə pul qaylamaaldı. Bunlara kimsə nəsə borcludur, həkimlər borcludur, psixoloqlar borcludur, biznesmenlər borcludur. Bizdə o düşüncə var. Yəni Həyatına görə o bu hamsa gəlir, para çıxır və yoxdur, kökü hardan gəlir? Həyatına görə məsuliyyət götürməməkdə. Mənim süpürgəçi ilə bağlı bir çıxışda misalım var idi. Orda çox adamis misalı anlamadı. Yəni videonu izləyənlər, zaldakılar anladı videonu, çünki orada çox ətraflısa etmişdim. Çox insan anlamır. Sən öz həyatına görə məsuliyyət daşıyırsan. Daha doğrusu daşımalısan. Sənin maddi vəziyyətində problem varsa, bunun məsuliyyəti sənin üzərindədir. Mən başa düşürəm, insan var ki, həyata yenədirəm, on addım qabaqda başdır. Ya özünü sevməkdə, ya sevgi dolu ailədə böyüməkdə, ya da deyək ki, gözümüzü açdıq, atamız varlıdır, vəsfəlidir, biznesməndir və s. və qaidə məsələdir ki, biz belə deyək də, bir adamın gəlib 20-30 yaşına qədər, 35 yaşına qədər əldə edə biləcəyini, adam var ki, gözünü açıb artıq evindədir, hər şeyin ən bahalısı, xalçıdan tutmuş qidaya qədər. Sadəcə olaraq bu gün sənin olduğun vəziyyətdə günahkar təali tanrı, mən digər varlı insanlar deyil, sən özünsən sən oturub kitab oxumaq istəmirsənsə, sən oturub özün inkişafın, işində inkişaf etmək istəmirsənsə, bunu kimdəsə günahlandırmaq ehtiyacı yoxdur və bu bu arada o xarici gedənlərlə bağlı fikrimi bildirmək istəyirəm. Bəzi azərbaycanlılar gedir Amerikada, yəni İtaliyada, orada, burada başda durmadan qiyməti müqayis etməyə və yoxsa orada qazancın belə olmağa. Mən şəxsən bir az azərbaycanlıları tanıyıram ki, mən onu ümumiyyətlə yəni insan yerinə qoymuram nə mənada. Adam burada dələduzluq edirdi. Amerika gedən kimi adam balası oldu. İndi tərəfliq orada qazanc yüksəkdir. Sən burada işlədiyin restoranda amerikanların qabağında çəkimə əyilib durmadan gülərək işləyirdinmi? Xeyr. Sən burada taksichiliyini Amerikada kim edirdinmi? Xeyr. Ta özünə başqacür aparırdın? Başqacür davranırdın? Səhlənkarın saxtakarın böyüyü idin. düşdün Amerikaya, sistem var. Daha ziddidir. Sən bir yararsızlıq göstərsən səni İt kimi qovacaq bir sistem var. Onun sayəsində başqa pull qazansan, ki, özünü də başqa yerə aparsan və desən ki, qazancım belədir. Səngər Azərbaycanda özün adam kimi apar. Ən yüksək şəkildə müştəriyə xidmət et. Görsən işin qabağa gedəcək yoxsa yox. Biznesin qabağa gedəcək yoxsa yox. Fərqi yoxdur. Yəni nə deyirsiz? Bu axlarda çamaşırxanaya pərdələr vermişdik. 26 ədəd idi yoxsa nə qədər idi? Mərkəzdən mərkəzə köçürür. Yəni psixoloji mərkəz dəyişdirir ünvanı. 3 günə söz vermişdilər. 6-7 günə güc balanla pərdəmi geri götürdülər. Salamət edir pərdələr. Pərdələr salamat edir. Şükür Allah'a amma əsəbilim salavat qalmadı. Yəni bizdə insanlar durmadan şikayət etməyə, durmadan pis görməyə. İndi biz ə, özüm neqativdən danışdım məansəblərə görə. Yəni psixoloq olaraq problemləri belə deyir də aşkar etməliyəm. Bu şəkildə ancaq şikayət edirlər, ancaq onu bunu söyüsün. Dəyiyim ki də maşını pulsuz ver. Ağadaş bu maşını almazdı. Nə qədər əziyyət zəhmət cəlb edilib. Deyir pulsuz ver. Yəni bu sosial şəbəkələrin inkişaf edəndən elə belə qürur, mənlik də inkişafda geri qalıb belə də internet dilənçiliyi ortaya çıxıb da. Mövzunun mahiyyətinə varmamaqla bağlı da bizdə bir problem var. Bu ə, siz də öz videolarınızda bu barədə danışırsınız. Deməli mən burada narahat edən nədir? Deyək ki, biz hər hansı bir mövzuda danışırıq qonaqla. Biz də bir də görəsəm TikTok-da və yaxud da Instagram-da, YouTube-da daha az olur bu məsələ və daha çox da Facebook-da olur. Sanki Facebook bütün mənfiləri özünə toplayıb gözəl bir formada ə, Sən bir şeydən danışırsan atıram da mən deyək ki danışıram baş ağrısının nə tərz aradan qaldırması o barədə. Biri də gəlir şərhə yazır ki, "əboun oturuşuna bax, sanki gözündən çox razıdır." Bu və bu ə, əksər mövzularda bu var da. Görsən ki, mahiyyət qalıb, tamamilə başqa bir şeydən danışılır. Bu nə ilə bağlıdır sizə? Ümumiyyətlə bununla bağlı mən bir videom var idi, bəlkə də görmüş olarsınız, baş ayaq çəkmişəm. Yəni özün başa ayağa oturmuşam, belə deyək, öz kreslomda, qəbul kreslomda. Onun çox sadə bir formulası var. Şəxsən sizin pisliyinizin dəyməli bir insan gəlib, ağlına gələni hiss edirsə, daxilsiz şərh bildirirsə və s., bunun heç bir aləti yoxdur. Yəni insan nə isə görüb, nədənsə qızıq olub öz aləmində. Ya sizin, misal üçün də belə deyək, siz indi söz sahibisiniz, deyək, mikrofonun arxasında durursunuz, studioya gəlmisiniz, çəkiliş edirsiniz, kütlə yığılsıdır. Ya ona həsrət aparır, ya sizin kimi zövqlü geyinə bilmir, ona həsəd aparır. Heç özü də bilmir nə məsələdir, nədən qıcıq olur və o şəkildə öz daxilində ki, mən ona zəhər və zibil deyirəm. Zəhər və zibili sin üzərinizə tökülür. Mən şərhlərdə çox rastlaşıram, yəni indik, belə deyirəm, indi belə deyirəm, daha düzəldib mən videolarımın şərhləri, amma çox rastlaşıram. Yəni adam gəlir, mən nə danışıram, biri qayıdıb deyir ki, xəbəriniz var yevlaqdan nələr baş verir? Yevlaqan nə vaxt gələcəksiniz? Nə vaxt bu problemi həll edəcəksiniz? Deyirəm amma xanım mən baş nazir deyiləm, prokuror deyiləm. Mən nə bilim Yevlaqda nə baş verir? Mən orada cavab nə edə bilərəm? Mən psixoloqam. Və yoxsa keçən fə bu müəyyən bir çıxışım olacaqdı. Adam gəlib şərtlərdə yazıb ki, psixoloq diplomunu göstər, sertifikatı yox. Psixoloq diplomunu göstər, onlar da məndə 1 yox, 2-dir. Diplomunu göstər, mən bütün biletləri alıram. Mən o adamın şaxsən İfşa edib bütün respublikanın adamın bütün məlumatlarını çıxardaram. Ona yaşlıda diplomlarımı çıxardaram, yəni dövlət xəttindən xarici təhsilə və deyirəm ki, get 30 min manatlıq bütün biletləri almayan 3 nöqtə. Yəni 3 nöqtə. Gəl al, söz danışırsan, tanıma, mən tanıyan adam. Sonram görürəm onun şərhin altında da bizi daim izləyən və durmadan səhifələrin altında hansı ağlına gələn fikri yazan adam gəlib ona da elə belə deyək də dəstək olmağa çalışır orada. Əgər də sən məni bəyənmirsənsə, məni izləməmənsən. Sən nə qədər bekar insansan ki, bəymədiyin bir insanı izləyib nə saxtalarsan. Yenə deyirəm, diplomlar da ortada, bütün təsir, bütün məlumatlar da ortada. Gəlir bu şəkildə şərh bildirirlər. Niyə? O milsəy söhbəti var ha. Yəni o könlü bulandırmaq üçün. Çünki öz həyatında bununla bağlı çoxlu-çoxlu səhiplər var. Bizdə o çox yayılmış məsələdir. Yəni insanlar onunla bağlı ciddi çatı ne çəkəcək. Və çox vaxt siz dediyiniz kimi mövzunun mahiyyəti belə anlan, yəni indi bu daha çox heyterlərə aidddir az öncə dediklərim. Çox vaxt da mövzunun mahiyyəti belə tutulmur. Bir video var idi, mən orada ə, başlıqda yazmışam ki, yaxşı kişinin arvadı boşanmaz. Video başlayan kimi isə izah edirəm ki, nə qədər qadınlar olub ki, ərinin pulunu oğurlayıb, nə qədər qadınlar olub ki, ərinin başına it oyunu açıb və s. Yəni yaxşı kişi boşan, yaxşı kişidən arvad boşanma söhbəti ilə siz nə qədər kişinin haqqına gəlirsiz. Şərtlər atmışam ki, on şərtdən yeddisi söyük. Öz nömrəsini yazan var ki, bu nömrəyə zəng edilə, səni belə-belə edəcəm. Nə belə-belə, belə-belə, belə-belə. Yəni adam o qədər o mən ona meymun reaksiyası deyirəm. Yəni dərhal gedən reaksiya. Başlığı yazılıb ki, Yaxşı kişidən, yaxşı kişi narvadı boşanmaz. Altdə izahda verilib, videonun özündə də izah verirəm ki, elə bu sadəcə bir başlıqday, e, xalq arasına deyilən bir sözün başlığıdır. Adam bir dənə cümləni yazır, oxuyur və başlayır söyüş söyməyə, hətta qorxu gəlmə təkrətmə. Açıq deyirəm, hamısı qələtdir, yəni mövzu deyil. Sadəcə olaraq bizdə bax o var. Çünki indi sosial şəbəkələrin də bunun üz təsiri var. İndi bizim millət tarix boyu avamlığından, cahiliyindən əziyyət çəkib, ona şübhə yoxdur. İndi sosial şəbəkələr bunu daha da qəlizləşdirir. Nə mənada? İnsanlar 5 saniyəlik, 10 saniyəlik, o qədər TikTok, Instagram videosunu izləyib ki, beyin artıq ciddi şəkildə davamlı düşünməyə, nəyisə təhlil etməyə artıq hazır və qadir deyil. Üstəlik bu kütlə kitab oxumayan milyonlarla insandan ibarət olduğu üçün onların beyininə, beyin maddə necə qidadan, yəni qida qəbul etməlidir. Canımız necə bəşk edilməlidir? Beyin də şəkildə sən ona doğru düzgün kitablar, məlumatlar, fərq yoxdur, bədii əsərlər də olar. Yəni nələrsə qatmayanda bu beyin günü-gündən gerilir. Azərbaycanın 90%-nin beyni günü-gündən geriləməklə məşğuldur. Başqa heç nə ilə məşğul deyil. Ona görə o insanları ciddi almayın. Burda siz danışdınız, mən də sizə danışa-danışıb bu barədə düşünürəm. Kitab dərslər oxumur da. Adam baxır deyək ki, hər hansı bir yenilik etmə məktəblə vəsaitə baxır ətrafına görür ki, kitab oxuyan cəmiyyətdə gündəmdə deyil, kitab oxuyan daha çox hörmət sahibi olmur. Və düzdür, kimsə indi şərhdə yazacaq ki, yox, belə deyil. Amma baxır ki, yəni, kitab oxuyan adam daha çox pul qazanmır. Yəni bu tip şeylər də trendlərə baxır da, çünki belədir, bizdə vaxt var idi, atıram deyə ki, fotoqraf olmaq təb düşdü. Bir ara bir neçə il əvvəli həm fotoqraf oldu. Sonra psixoloq Ehtimal <laughs> <laughs> ki, buda olub. Yəni müxtəlif adam trendlərə baxır və öz özünə indi bəlkə düşünür ki, niyə mən kitab oxuyuram ki? Bununla birgə dünən mən bu barədə düşünürdüm ki, o belə bir söz var da, deyir sən nə yeyirsənsə, biz nə yeyiriksə o yox. Və beynin də bir növ ona nə məhsul verirsənsə o olur. Əgər sən bir 1 ay, 2 ay ancaq TikTok-da keyfiyyətsiz kontent versən və ya kim evləndi, kim boşandı, kim kimə söz atdı bunları versən, avtomatik ona çevirlərdə. Nə tərcə yedivə çevirləcəksən, beynə də nə yedirsən, o da sənə bunu verəcək. Bəlkə də elə buna görə bəzi həkimlər danışanda deyir ki, və yaxud da incəsənət adamları da bunu deyir ki, deyir, çalışın zövqsüz musiqidən uzaq olun, çalışın keyfiyyətsiz filmlərdən uzaq olun, çünki Bu yığılır, yığılır, sonra beyin onu sənə verir. Yəni məhsul olaraq da nə yeyirsə onu sənə Bən verir. Siz bununla bağlı nə düşünürsüz? O başda dediyiniz məsələyə fikrimi bildirmək istəyirdim. Bu gün sosial şəbəkələrin o inanılmaz dərəcədə bir təsiri var. O aydın məsələdir və bu bir yerdən sonra məzətn azalacaq. O bilməm xatırlı hiss yoxsa yox. Son yarım ilə qədər yarı çılpaq qadınların və anormal hərəkət edən qızların videolar çox baxış yığır. Mən keçən ev bir məcliste idi və onu göstərmək üçün açdım bir neçə adamın videolarını və insanlara göstərəm ki, adamların artıq əvvəlki baxışı yığa bilmirlər. Cəmiyyət doydu. Cəmiyyət yarı çılpaq, özünü anormal aparan, dağıdıcı qadınlardan, kişilərdən, meymonlardan doyur. Bu bir yerə qədər idi. Və siz dediyiniz kimi bəli, indi TikTok üzərindən pul qazananlar var və yoxsa sosial şəbəkə üzərindən hələ də pul qazananlar var. O ayrı bir məsələdir amma Səməd bəy bir məsələ var. Heç bir TikToker, heç kim bir cərrah qədər tarixə hörmətli ola bilməyəcək. Bu mümkün suzdur. Heç bir bələdiyyədə çıxıb yarı çılpaq vəziyyətdə lap 3 milyon yoxsa 33 milyon bağışlayıqsan. Heç bir elə bir qadın, yəni videoda bağıran və ya bildiz necə ə, duşun altında insanlar etirazlandırmağa çalışan bir qadın sizin mənim hörmətimi heç vaxt qazana bilməyəcək. Bu mümkünsüzdür, bu absurdudur. Kütlə qazana biləcək, baxış qazana biləcək, onun üzərindən qazanç da qazana biləcək, amma hörməti, söz sahib olmağı və s. qazana bilməyəcək. Hə, haqlısınız. Yəni müqayisədə biraz elə görünmüş kimi ola bilər ki, kitab oxuyam. Məsələn, sadə bir misaldır. Mən gənc xanımlarla həmişə çıxışlarda, yəni məclislərdə və sər alında onlara çalışıram oyatmağa, yəni özlərini bir az səlkləyirəm gözlərinə gəlsinlər. Siz Azərbaycanlısınız, siz bir qadınsınız, siz bir insansınız, siz ayaqaltı değilsiniz. Siz bir gecəlik değilsiniz, bir saatlıq değilsiniz. Özünüzü axırıncı yola qoymayın. Mən psixoloq olum da yanaşam, nə millətçiyəm və millətim üçün hər şeyin ən yaxşısını arzulayıram. Və hər şeyin ən yaxşısı nədir? Yıllarla oxumaqla, işləməkla görmüşəm. Və bu şəkildə insanlara bəzi şeyləri izah edirəm, dəyərləri. Və o dəyərlər nədən ibarətdir? Mən xanımlarla danışanda deyirəm, başa düşürəm. 6 il, 7 il tibb universitetində oxumaq xara. Sonra 3 il, 5 il o ordinaturada davamlı gedir, davamlı gedir ki, 12-13 il sonra hardasa həkim olacaqsan. Yəni təsəvvür edin, nə qədər pul qoyulur bu təhsilə, nə qədər, yəni geyim var, yeyəcək var, qalma yeri var və s. ayrafat deyilir, bir dənə sərvət qoyulur bunca dərc yol get ki, misal söndü, xanım pediatr olacaq və yaxud da xanım ginekoloq olacaq, kardioloq olacaq, 12-13 ildən sonram, yəni 18 yaşında başlamış təhsil, təsəvvür edisiz ki, 30 neçə yaşda pul gətirəcək. Hə, Bakıda ayına 5000, 15000, 30000 belə qazanan həkimlərimiz və sər var. Həkim olmasan başqa sahə olsun da, belə deyək. Yəni illərlə zəhmət aziyyət. Bir də var, hop, açdın bir TikTok. Gecə-gecə yarı çılpaq bədəninlə, senə ilə və yaxud başqa bir hissə ilə göstərdin və gecə 1000 manat qazandın. Yəni belə deyəsə dəvət etdilər vəsailə. Gecə 1500 qazandın, 3000 qazandın. Yəni müqayisədə hazırlıqsız psixika, yəni təngid, bazarmayan, təhlil bazarmayan bir ruh halı əlbəttə düşünəcək ki, bu yol möhtəşəmdir al satandır dərhal 18 yaşına indi az yaşlılar arasında da vəz məsələləri. 17, 16 yaşında sənə pul el satandır möhtəşəm. Yəni bu qədər sadədir. 13 il mən nə tibb oxuyuram. Mən nə tibb olmasa məsələn ki, sat ustasıdır. Dünyanın heç bir ölkəsində gözəllik salonlarının adı pozğunçuluqda hallanmır. Ermənistanda belə hallanmır, Azərbaycanda hallanır bu. Nə qədər anormallıqdır belə deyək. Amma normal sat ustası götürək. Gəlsən get kurslara Moskvaya, İstanbula, yaxın ölkəyə, yəni qonşu ölkələrə ya da Fransaya gedib pul qoyub 1. 3000, 5000 yol pulu, orada kurs keç, saçı kəsməyin ən yeni formasını öyrən, qulluğun ən yeni formasını öyrən deyə yenə də de, qaytdıq 1 saatlıq, 1 gecəlik xidmətlərə. Yəni bilsinizsə, elə bir özünü əziyyətə salmaq istəməyən, zəhmət çəkmək istəməyən insan üçün bu ən qısa yoldur. Amma o siz dediyiniz məsələ qısa müddətli və uzun müddətli məsələlər var keyfiyyət və kəmiyyət məsələləri var. 8 il 10 il əziyyət çəkmiş bir həkim və yaxud da professional bir sənət ustası. Onlar heç vaxt digər kütlələrin başa gəldiyi xəstəliklərlə gecə gündüz mübarizə aparmalı olmayacaqlar. Otellərdə söylüb dəölməli olmayacaqlar. Bir ailə sahibi olacaqlar, bir evləri ocaqları olacaq, bir saflığı, paçlığı, təmizliyi olacaq onların həyatı ilə buuların həyatı müqayisə edilə biləcək bir cümləyə belə qoyulası deyil. Sadəcə olaraq gözləmiz və bizə göstərdilər siz dediyiniz kimi birinci kütlədir. Yəni bizə heç kim məsəl üçün Nə vaxt televiziyada və ya sosial şəbərlərdə görmüsüz ki, kimsə gedir və deyir ki, baxın, bu həkim qızımız 12-13 il oxuyub, gözü zəifliyib oxumaqdan. Mən həmişə qeyd edirəm, deyəm kitab oxumaqdan, Novqurda, Pitserda gözüm gözümün şığını itirmişəm. Adamlar yazır ki, nə edim, gözmədən. Yəni anlamırlar nə demək istəyirəm. Mən fövqəda halların nazirinin psixoloqu olanda əsgərlər əsgərlər test edirdik. Bəzi əsgərlər həyəcandan çıxartıb pulervə hazır çalışırlar dərhal sərt reaksiya verərəm. Dedim, dərizsiz nəsiz? Yəni biz sizin qulluğunuzdayıq, biz zabitlər və sərvesərlər, elə bir bel, belə deyək də, mən də götürüb pulu cibimə qoyardım. Bilirsiniz, amma bir də var normal adam yolu və illərlə gəldim, çıxdım öz mərtəbəmə, öz layiq olduğum yerlərə, zirvələrə belə deyək. Biz çəkib göstərmirik. Bu, bu həkim qızımızdır, 12-13 il oxuyubdur, təhsilini alıbdır. İndi ailə həyatı qurub, özü üçün bir həkimlənd və yoxdur bir biznesmenlə və kimlənsə. Baxın, 2-3 uşağı var, uşaqları ən gözəl liseylərdə oxuyurlar ən gözəl maşınları sürürlər. Və ya gözəl olması da, yəni ən azı bir komfortla həyatları var. Heç bir xəstəlik tərziyə çəkmirlər, başqa-başqa başqa məsələlər olmur. Buna heç kim çəkib bu şəkildə göstərmir axı, amma bizə göstərilən o, o digər kütlədir. Mən sizə istəyisiz -siz, sadə bir statistikanı misal gətirəm. 2015-ci il ətrafələrində və s. bu ölkəmizə bəzi xarici ölkələrdən gələn axın olsun, ərəb turistlər olsun və s. olsun. Onda qadınların bir hissəsi ağlını itirdi, qısa qapanma oldu, ağllarını itirdilər və bəzi insanlar özünü satmağa başladı. Sadəcə olaraq 1-2 il arasında bu yaxınlarda baş prokuror da açıqlamışdı, ölkəmizdə səhv etmirəmsə, sadəcə 2023-cü ildə 600-dən çox nəfər intihar edib. Bu müharibə iştiraklarına bərabər sayılardı. Və həmin ərəfədə o qadınlarla bağlıdır, əxlaqsız qadınlarla bağlıdır. Həmin tərəfə də özünü satışa çıxarmış qadınlardan məndə olan məlumata görə 40-dan çox intihar hadisəsi olub. Amma biz bunu görmürük, biz buna eşitmirik. İndi bəzi adamlar eşidir, bəziləri yox. Qalan yüzlərlə nəfə veneroloji xəstəxanaların klinikaların həyətlərindədir. Üzr istirəm açıq deyəcəm. Bir yerlənə şam qoya-qoya gəzməli olurlar. Yəni biz o həyatı göstərəndə, o həyatın məsələn daha populyar olduğunu deyəndə mən sizin kimi insanlarda o həyatın təsaddlarını o həyatla gedən insanların nə yolu gözlədiyini də dilə gətirməliyik ki, yenə deyirəm hazırlıqsız gənc xanımlar başını qaldıranda görməsinlər ki, ə, bu nədir? Biri hüquq oxuyur, misalçın da dedim ki, 10 il. Hə gəlir pediatr olur bir klinikada maaşı olsun 1000 manat ya da 800 manat. Hə orada bir qız bir saatına 800 manat qazanır. Bu müvəqqəttən əzizlərim. Rusaniz olaraq bir keçə dövrüdür hamımız onun içindəyik. İndi siz xanımlar dediniz, ə, mən biz bundan öncəki podkastda da bu mövzuda danışmışıq. Bizdə məncə burada ə, cinsi maarifliyin olmaması məsələs də var. Demək, yəni, kişilər də Məncə cinsi maarifləndirmə yoxdur də. Kişilər də bilmir ki, amən o venereal xəstəliklər deyən cinsi yolla yolxan xəstəliklərdir. Qadınlar bilirsə, indi kimsə o biri nə deyir, ya demir onu bilmirəm, amma məncə bu kişilər üstündə problemdir və bir kişi də bilməsə cinsi yolla yolxa biləcək xəstəliklər haqqında, o da hətta yəni sağlam olan bir insanı da yoluxdura bilər və ya özü də ə, böyük bir əziyyətlər çəkə bilər də. Yəni sonsuzluğa qədər gəlib çıxa bilər və həyatı mənfə ola bilər insanın. Bu da məncə problemlərdən biridir və bunu da nəcürsə həllinə məncə sistematik formada nail olmaq lazımdır. Mən bir sualım da Bəhrəm Bağırzadənin yazıçılığında bir dəfə bir mövzusu olmuşdu. O mövzu çox şişmişdir, rayon, şəhər haqqında danışdığı. Nə demişiksə düz demişdir. Məndən dəstəkləyirəm onu. Mən bu mən nəyə görə o bu mövzunu açıram? Çünki baxın biz bayaq mövzu mahiyyətinə varmamaq haqqında danışdıq. Bəl. Mən Bəhram bəyin həmin o müsahibəsinə baxmışam, 5-6 il əvvəlki müsahibəsidir Bəl. və orada mənim diqqətimi çəkəndədir. Bəhram Ağzadə aparıcı Həmid Əbidovla danışır və ona deyir ki, "Gəlin, müsahibə rus dilindədir. Deyir, gəlin ki, gəlin biraz sakit qalın. O adaptasiya rayonundan şəhərə gəlməndən sonra adaptasiyanın getməməsi ilə bağlıdır. Yəni sakit qalın, fikir verin." Və onlar sakit qaldılar və fonda bizə eşitdirir ki, çox insanlar çoxlu bətdən danışırlar. Deyir fikr verirsiniz, onlar bilirlər ki, Bəhramla Həmid burada danışır, onlar ə, müsahibə alırlar. Bunu bilə-bilə bir az da sanki bətdən danışıqlar. Və həmin videonun mən şərhlərinə baxırdam. Müxtəlif sosial şəbəkələrdə paylaşmışdılar. Belə şərhlər vardı ki, ə, əcəb edirlər onlar. Dün orada getsin, normal yer tapsın, çəkilsin, restoranda niyə çəkilir? Bu bətdən danışanlara da düz eləyir. Burda məsələn beləsində. Yəni adam düşünmür ki, adi bir restoranda deyək ki, çəkiş yoxdur. Oturmuşuq. Bunu elə restoranlarda da adam rastlaşır. Görürsən ki, oturub oturmusan bir masada, yan tərəfdəki belə bəc səsində danışır ki, sanki yəni öz evindədir. Yəni deyək ki, lap orada çəkiş yoxdur. Yenə də sən vətəndaş danışırsan da, yəni sənin səsin əgər o masadan, bu masadakı mikrofonun yazımızın düşəcəyə qədər işsə isə, yəni indi o düzgün deyil də. Bu nə ilə bağlıdır sizdə? Niyə? Burada da bu rayon şəhər mövsümdə də bu problemi yaşayırıq. Necə bir daha bunu demək istəyirəm. Burada təkcə məsələnin mahiyyətinə varmaq məsələsi deyil də. Mən özüm Lənkəran'da böyümüşəm, gəlmişəm Bakıya və beynimdə yanlış fikirlə olub Bakı ilə bağlı həmişə Lənkəran'da olanda biz məktəb vaxtı düşünmüşük ki, plança sözünə belə aparır, bu şəhərlidir. O burada o dediyiniz o məsələ var psixoloji cəhətdən ki, Mənə dəyişməliyəm, qoy ular dəyişsin. Amma bir də var, sən ə, kritik düşüncədən, tənqidi fikirləşirsən ki, OK, gəldim Bakıya. Burada yaxşı nələr var, pis nələr var. Amma mən də bu-bu cəhətlər pisdir. Gəl mən bunu Bakıda şəhər mühitindən mənimsəyim və daha özümün daha yaxşı versiyası olum. Bir də var. Sən baxırsan ki, yox. Ta ki mənim Bakıda bəyənmədiyim bir şey, qonşuların hər hansısa bir hadisə baş verəndə bir-birinə maraqlanmamasıdır. Rayon yerində bu daha çox bə var. Bə. Amma Bakıda bu yoxdur. Bunun mən Bakı, Bakı adaptasiya olmaq istəmərəm bu cəhətdən. Amma mədəni tərəflərindən mən istəyirəm Bakı adaptasiya olum, çünki yekunda bu insanın xeyrinədir. Bu necə görə baş vermir sizdə? Çünki indi bilirik də Bakıda çoxlu axın var. Əsl insanlar gəlir işləməyə Bakıya və hamıda dəsil sönmür də. Hamıda bu mədəni adaptasiya baş vermir. Nəyə görə regionlardan başqa gələn insanlar yaxşı şeyləri götürməyə meylli deyillər, amma özlərinin gətirdikləri pis şeyləri təbliğ etməyə meyllidirlər. İndi verəcəyim cavab Bəhrəm Bağızadənin cavabından da daha böyük qalmaqal yaradacaq. Bəhrəm Bağızadə nə deyibsə ondan razıyam. Doğru deyir. Siz dediyiniz məsələyə iki münasibət bildirmək istərdim. Mən özüm Akstafa Qazaqda böyümüşəm. Bir hissəsini Gəncədə keçibdi. Bakı təbii ki, olduqca əhəmiyyətli şəhərdir. Təkcə ölkəm üçün yox, paytaxtımız üçün yox, yəni dünyada tanınan şəhərlərdən biridir özünə görə. Mən e, rayonda, Gəncədə və sair oxuy oxuya, daha sonra getdim Rusiyada oxudum, daha sonra gəldim Bakıda Fövqədi Hal Nazirinin psixoloq olaraq işlədim. Mən Fövqədi Hal Nazirinin koridorlarında olanda Bir də mən onu tutdum ki, yəni zabitlər öz aramızda danışırdıq. Bir də onu tutdum ki, hamı sakit danışır, burada bir nəfər bağırır. O da mənəm. Çünki indi siz dediniz ki, Lənkəranlısınız. Lənkəran da gözəldir. Tə çox təbiətə və insanların sahibliyindən biridir. Yəni öz sünkar fərqliliği var da, belə deyək. Mən həmişə deyirəm ki, Azərbaycan üzümlü tortdusa, Talışlar onun üzümüdür. Belə bir zarafat adlanır. Yəni Cənub bölgəsi onun üzümüdür, yəni egzotiklik baxımından. Mən fikir verdim ki, koridorda bir dənə mən qışqırıram. Çünki Bakıda böyümüş həmin zabitlər, mütəxəssislər, yəni şəhərin öz ab-havası var, öz danışıq tərzi var. Rayonda da istəsizmiz o məsafəyə görə və bir çox məsələlərə görə və emosionallıq olduğu üçün evi biraz danışarkən insan coxuşur. Gedir, gedir, gedir və yüksək danışır və yüksək tona artıq vərdiş etmişdir. Bu demək deyil ki, Bakılılar məndən mədənidir, mən Bakılılardan mədəniyyətsizəm. Xeyr, sadəcə buranın da özünə görə bu qaydaları var. Əziz istirəm burada adi bir e, məsələlə rol oynayır da. Deyək ki, paytaxtda 1 kvadrat kilometrə Bəli. düşən adam sayı daha çoxdur. Avtomatik onlar başqalarını da gözləməlidilər. Onların belə deyim də özəl sahəsini gözləməlidilər. Amma rayonlarda, regionda bir insanın payına düşən torpaq və kvadrat kilometr daha çoxdur. O Bəli. daha biraz uca danışa bilər, çünki başqasını narahat eləməyəcək. Öz ərazisidir. Bəli, bu günün bir çox faktları təsirini göstərir. Amma qeyd etdim ki, yəni mən orada uyğunlaşdım, yəni Bakıda böyümüş insanlara. Mən başa düşdüm ki, 9 nəfər sakit danışır. Düzdür, bəziləri aşırı sakit danışırdı. Məncəlləşdim ki, eşidə bilmirəm sakit danışır, Nizamruzov isə qışqıraraq danışır. Mən bunu özümdə, yəni dəyişdim. Məsələn, avtobusda metroda görmüş ola bilərsiniz. Bir də daha çox orta yaşlı kişilərdə, qadınlarda telefon götürüb qışqıra-qışqıra danışır. Onun qışqıra-qışqıra danışmağın mədəniyyətsiz olması deyil. Burada başqa məsələlər var. Mən yenə deyirəm, mən millətimi sevdiyim qədər də tənqid edirəm. Tənqid etdiyim qədər də sevirəm. Biz burada məsələləri həqiqətən anlasaq, bir-birimizə qarşı anlayış və sevgi ilə bir çox problemləri həll edə bilərik. Onun qışqıraq danışma səbəbi odur ki, Yaşlı nəsl elə bilər ki, telefon məsafədədir, uzaqda da olar, ev telefonundan da qışqıraraq danışırdı vaxtilə. Onlar elə bilər ki, o uzaqda olan insanın nə qədər çox qışqırsa, o qədər yaxşı eşidiləcək. O, o alışkanlıq qalıb da o köhnə telefonlardan. Bəli, tamamilə. Qatısı onda əvvəl indi şükür ölkəmizdə o əlaqə ilə bağlı problemlər artıq yoxdur, amma vaxtilə çox güclü e, hə. idi o problemlər. Yəni bu kimi məsələlər var. Yəni bu demək deyil ki, o bizdən pisdir, o bizdən aşağıdır və başqa məsələlər. Daha sonra mən 70 yaşımda ona Bakıya gələndə, mən uşaqlığımın əsasən Bakıda keçib, sonra keçdik rayonlara. İndi ailə vəziyyəti ilə bağlı, orada belə bir məsələ olmuşdu. Həyətdə uşaqlar daha çox elə yerli uşaqlar idi, Bakı uşaqları idi. 15-16 yaşımız olardı və onlar öz aralarında oyun oynayırdı. Mən də onlarla üstünləşməyə çalışırdım. Elə bir qonaq gəlmişdim bir iki həftəlik, amma həyətə çıxmışam belə idi. Qızd oğlanla oynayırdılar. Mən də biraz onlarla deyib gülməyə, danışmağa çalışım. Gördüm, elə də qəbul etdilər məni. Çoxu rus dilli idi, Bakı uşaqları idi və s. və bir yerin sonra gördüm ki, onlar mənə aşağılayıcı bir münasibət sərgilədilər və s. Və s. Və mən də belə şeyləri çox sevirəm. Çünki bilmə, mənim qidam belə anlarda ortaya çıxır. Yəni mən elə hadisələrin adamıyam. Gördüm aşağılayıcı münasibət bəsdir və sərbəstə. Mən də həyatda ən güvəndiyim şey biliyim və ağlımdır. Nəsə bulanan söhbətə başladım. O yəni bu yan və bunlarda birbaşa o ikiraq hissə. Yəni mən yenə də uşaqlığım bir hissə Bakıda keçirib, rayona gedəndə ciyilə danışırdım, gələcəm, gedəcəm. Rayondakı əlaqələrlə ki, buna bax, şəhərdir, illərlən Aksəfa qazağa uyğunlaşdım. Başladım danışmağa, gələcəm, gedəcəm. Bakıya qayıtdım. İndi də burada gələcəm, gedəcəyəm. Yığışdır təzədən biliz deyəsən. Elə bir beyin yanır da bu şəkildə və e, küçətək adamlar mənə bir qəribə yuxarıdan o şeydir o bəzən olaraq yəni bacıların da biri isə sözünə ayrıca kasta kimi hiss edirlər də elə bil bunlardan yoxdur dünya bunların üzərində və ətrafında qurulubdur. Sadəcə amma mən belə dedim də o Baçılıqlar da bödlər də, də deyirlər ki, həyqi Baçılıqlar və Baçılı olmayıb özünə Baçılı deyən bəzən bəzən də deyirlər ki, Baçılılar Bakıda artıq ə, orijinal Baçılılar qalmayıb. Ben. Mənim şəxsən rastıma Baçılılar deyəndə çıxan insanların daha çox ə, dünya görüşü geniş olan və savadlı olan mədəni kəsmi çıxıb. Ben. Yəni sizin dediyiniz o ikinci kasta belə deyim, mən rastıma çıxmayıb. Yəni hələ-kə rastıma ben. çıxmayıb. Amma, yəni istisna edəmirəm çox da var da, çünki hər yerin yaxşısı pisi olduğu kimi, yəqin ki, burada da bu məsələ var. Əlbəttə. Sadəcə yəni bənzər misal dedim ki, mən uyğunlaşdım və s. İkinci misalda adamlar gördüm yuxarıdan aşağı baxdılar və sər və sər və söy soruşdular ki, "Hara alsan?" dedim Akstafa, Qazaq beydim. dedim. Dedilər, "Ora haradır?" Dedim, "Tanımırsınız? Tillər yox." Dedim, "Ölkəmizin ən ucuqar qəlb nöqtəsidir." Dilər, "Orda nə var?" Deyirəm, "Aha, bilmirsiz, tillər yox." Deyirəm, "Metro var." də başladım Aksəvan kəndlərini sadalamağa. Bilirsən siz hələ Poylu, Çaylı <laughs> və s. yəni məsəl Aksəvandan qazan kəndlərini sadalamaq stansiyadadır kimi. Stansiyadadır kimi. <laughs> və görürəm ki 7-8 elə bir yeniyetmə özünü məndən üstün görməyə çalışır yeniyetmə. Heç bilmirlər ki Azərbaycanda, yəni Bakıdan başqa heç bir yerdə metro yoxdur. Yəni belə hallanandır rastlaşmışam. Fövqədi halına azın psixoloqu kimi fəaliyyət göstərdiyim illərdə həkim var idi, yeni işə düzəlmişdim. Çox yaxşılıq o zaman həkim idi. Və cəmaatın içində məni sorğu-sualla tutub, deyir ki, haralısınız? İndi yar rus dilində, yar öz dilimizdə gəl danışıq. Tiram Aksafalı. A, Aksafalisiz və rus dilini bilirsiniz? Mən də buna belə baxıram, yaşlı bir qadındır. Deyirəm, bəli. A, Aksafalisiz və ali təhsil ala bilmişsiz. Elə belə Aksafa cəməati bilsiniz deyəcək, yəni daş dövründə qalıb. Daş dövrünə mağarada yaşayırıq, o yarpağa bürünüb sürünürük, yəni o şəkildə. Yəni bu qarşıdurmalar o qədər dəxlsiz, o qədər mənasızdır ki, Yəni yenə deyirəm, burada heç kim heç kimin üstündə deyil və bir məsələ var. Bakını Bakıdan, yəni Bakını Gədəbəy'dən, Gəncə'dən bir soxu yerdən fərqləndirən Bakıda yaşayan Azərbaycanlılar olmayıb. Bakıda yaşayan ruslar və yahudilər olub. Bu fikrim çox insanın xoşuna gəlməyəcək. Yəni Bakını fərqləndirən mənim qardaşımgil Yasamalda yaşayırlar. O binada yaşayanların nəhəng hissəsi Bakı rusları və Bakı yahudiləri idi və onların həyatında, məhəlləsində səs-küy, bağırtı və sair yox idi. Yəni Bakıda o fərqliliği yaradan təkcə bacıların özü deyildi. Bəli, dediyiniz kimi, amma bacıların özü də, yəni Bakı özü də bölünür də, kəndlərə bölünür. Yəni öz-özü belə adı ilə məşhur olan yerlər var. Elə yer var ki, orada deyək ki, narkomaniya məşhurdur. Elə yer var ki, orada başqa şey məşhurdur. Və səri yani Bakı özü də belə çox sahəlidir də. Yəni Bakı bir dənə bir Bakı və Bakılılardan ibarət deyil də. Orada da öz aralarında bölgü aparılır. Yəni Bakını hər zaman fərqləndirən bu olub. Yəni rus dili şəhər olması, beynəlmilən şəhər olması. Amma siz ruslar və yəhudilər yaşır. Mən yəhudilərlə o qədər də ünsiyyətdə olmamışam. Baxmayaraq ki, ə əl-çal təslavanda orada bir yəhudil qrup yoldaşımız var idi. Tam əla nəsifətimiz də var idi. Amma rusların mən çox mürəffətsizlərini də görmüşəm, çox mədənilərini də görmüşəm. Bunu nəyə görə deyirəm? Çünki mənə elə gəlir ki, indi həmin o binada yəqin oların vaxtında düşənlər daha çox mədəniyyətləri və dünya görüşləri və savadlılar olub deyə bu məsələ olub. Mən nəyi nəzərə tuturam? İzah edim fikrimi. Belə deyək, 1920-ci illərə qədər Bakının, Qazaqstan, Gəncədən, Qubadan, Lənkəranın fərqinə də olub. Bu yəqin ki, infrastruktur daha yaxşı olub, çünki neft bumundan sonra yəni ə, bir bən... ə, xariclər də gəlib, texnologiyanı gətiriblər, zavodlar açılıb və s. Ay, sağ olun. Yəni fərq fərq hamsı oradan yaranmağa başladı biznesə neft şirkətləri gəldi və yoxdur neftlə bağlı tək neft olmasın da başqa, yəni istehsalat və sər olsun, o da gələndə elə bir e, şəhər yaradan e, məsələ var. Bəli, amillər var və onunla gəldi. Yəni xariclərlə gəldi. Müəyyən bir çox məktəblər olsun, universitet olsun və yoxdur başqa şey. Yəni deməyim, yəni, burada rus və yahudilərin böyük payı var. Hı -hı. Hə, onlar belə deyim də bir növ o insanlar gəldilər və burada pul yatırdılar ki, neft sahibi olsunlar. Gələndə ailələri üçün, ailənin e, tərbiyəsi üçün, uşaqların tərbiyəsi üçün xarici e, müəllimləri gətirdilər. O məktəblər quruldu, onlar dərs deməyə başladılar və nəsldən-nəslə bu folklorumada ötrüldü. Onun nəticəsində e, bu məsələ yarandı. Yəni çox sadə bir az izah etmiş olduq, amma tamamilə doğrudur. Yəni bununla da elə bil Bakı və Bakıda yaşayanların, belə deyək də, Lənkərdə yaşayan, Qazaqda yaşayan bir də azığın təhsili əl, əl çatanlıq yoxdur. yoxdur. Yüksək deyilir. Bəli, indi bu nə etsin? Yəni bələdiyyədə indi müasir dünyada biraz əl çatanlıq daha oldu bu internet və sər vasitəsilədir. Yəni bələdiyyədə azadlığın yaranması ilə. Akslofada yaşayan bir insan, Bakıda bir adam doğulub, məhəllə həyatında məktəb var. Akslofada isə deyək bir məktəb var idi ya yox idi. Yəni fərq və o bölümə onunla başladı. Əslində indi fikirləşirəm bizim ədəbiyyatların şeirlərində də bu öz yerini alır da, deyir ki, gedir, yaxınlaşır ailə-ailəçi və oğl adını göndər təhsil almağa, deyir ki, o təhsil alıb Ondansır, Aiz, nə edəcək elə ondan sonra, məsələn, qoyunlara baxsın, ya həyət bacadan hansısa işlə yaşasın. Yəni o yaşayış təzədir rayonlarda, regionlarda vəsait. Bu şəkildə ümumiyyətlə bu danışanda indi məqsədim bacıları incitmək deyildi və yoxda indi bacıları aşağı göstərib rayonlar qaldırmaq deyil. Biz hamımız eyniyik. Biz Azərbaycanlıyıqsa, yəni biz bir millətin övladlarıyıqsa, biz hamımız eyniyik. Yəni kimsə biraz çox kitab oxuyubdur, hə bu bir mövzu var hər zaman diqqətimi cəlb edir. Məsələn, keçən həftə nəsa paylaşmışdım, insanlar yazıblar ki, "A, siz belə bayağı musiqi qulasızsınız." Və o deyək ki, meyxanana bağlı meyxana qoymuşdum. TikTok-da çalınıcımışdı, meyxana qoymuşdum, bəyəndiyim meyxanadır. Biri altda yazsa ki, "A, Nizam bəy, siz də meyxanaya qulasansız." Ay qardaş, sən meyxanaya qulaq asmayıb nə end etmişəm? Sənə kim dedi ki, sən meyxanaya qulaq asanlardan üstünsən? Nə ilə üstünsən? Bu bu bizsiz, bu da yeni çıxıb son illərdə. Meyxana olmasın, başqa bir məsələ olsun da. Məsələn, "A, siz də? Bəli, mən hər kəsə qulaq asıram. Mən Hans Zimmer-ə kimin 1-ci ildən qulaq asıram? Pearl Harbor kinosunun axırda kaseti axıra qədər saxladım, pauza. Hans Zimmer-in adını tapdım. 12-13 yaşım var idi. Getdim Akslofadan Gəncəyə. Gəncədə Hans Zimmer-in musiqi parçalarını yazdırmağa çalışdım. Mən hətta təəccübləmişdəm ki, sən hardan bilirsən Hans Zimmer-i? Mən Hans Zimmer-ə də qulaq asıram." Moby Dick-i də qulaq asıram, Hansi men əsas vaxtla vakalist olmuş Liza Gerard-ı da qulaq asıram, Niyamatli Musayfi'də qulaq asıram, Üzeyir Mehdizadəyə də qulaq asıram, Meyxanıya da qulaq asıram. Bu nə ailə seçkilikli bölgüdür? Birdirsənsə, yəni hə, bəzi çox. adamlar o siz bayaq o dediniz, əsl Bakılularla yalançı Bakılar arasında fərq, əsl aristokratiya ilə də yalançı aristokratiya və ya da psevdo intellektual və intellektual insanlar arasında belə bir fərq var. Mən də Sosial şəbəkədə videolarında yalançı özündən razı obraz yaratmışlar. Məsələn, real həyatda mən elə deyiləm. Biz hamı eyniyik. Bilirsinizsə, siz misal üçün deyək ki, Hı misal üçün jurnalistlikdən 10 kitab oxumusunuz. Sizin biliklərinizi mən bilə bilmərəm. Mən də psixoloqandirəm, deyək ki, 12 kitab oxumuşam. Mənim bilimi siz bilmirsiniz. Biz bu lay öz aramızda bölə bilərik. Amma nə o, nə bu bizim bir-birimizdən üstün etmir və bizdə o barədə çoxlu elə mövzular var. Bilsinizsə, geyimdən tutmuş, mənim geymimə soruşurlar. Mən, mən brend geyməyi sevmirəm. Vəfto musiqi da çəçmə, üzərimə iqtisadiyə qulaq asırsan. Qardaş, üzərimə iqtisadiyə nə olubtu? Vəfto üzərimə iqtisadiyə qulaq asmamaq səni hara aparırdı? Bir a, çıxart şeydi. Yəni zövqün bizim zövqümüzdən nə qədər üstündür, şəxsiyyətin bizdən nə qədər fərqlidir. Tamam deyək ki, meyxanəyə qulaq asıram. Bəli, mən meyxanəyə qulaq asıram. İndi yen deyəm də, indi meyxananı üz istəm. Zibini çıxardanlar da oldu, amma meyxananın özü fikri ifadə etmə formasıdır. Biri ilə bir deyək ki, deyir ki, məsəl üçün ana ana mövzusunu götürək də. Repdə deyir ki, anam bizi baxdı, gecə, yəni misal üçün də elə bir buna öz ritmi var. Meyxana deyir ki, cənnət anaların ayaq altındadır və başlayır belə bir qafiyə düzəltməyə. Yəni hər kəs üfikrəsi bilir, amma biri bu formada, biri o formada. Yəni mahiyyət baxımından eynidir. Amma götürüb başlayır ki, aha siz buna qulaq asırsınız. Rayonlu Bakçılı söhbətdə biraz buna oxşayır. Yəni o bölmə, bintisi Azərbaycan yeganə şəhəri Bakı deyil. Bizdə Sumqayıt var, Mingəçer var, Gəncə var. İndi Gəncəyə də daha çox belə köç başladı, belədir. Və o ruslarla yəhudilərdən əlavə bayaqça o fikri tamamlamaq istəyirdim. Ruslarla yəhudilərdən də əlavə əvvəllər deyək ki, şəhərin əhalisinin deyək ki, 70-60%-ni bacıllar təşkil edirdi. Buların özünə görə bir mədəniyyəti var idi. Yəni bir az fərqlənən mədəniyyəti var idi. İşçi qüvvəsi və sair və sair 20-30% kənardan gələnlər idi. 90-cı illərdən sonra şəhərin 20-25%-nə bakıllar təşkil etdisə, 75%-ni gəlmələr təşkil etdi. Yəni misal üçün mən də bakılların bir çoxunu başa düşürəm. Yəni adamların sakit, rahat, biəs huzurlu, belə deyək də, səs-küylüsüz həyatı var idi və həyat təsəvvürünüz ki, elə bir təsəvvür edin ki, bakıllısınız 90-cı illərdə və o dediyim kimi mədəni, intellektual bir şəhərin nümayəndesisiniz. Teatrlar burda, hər şey burda və s. və belə bir qarışıqlıq düşür və insan nələr yaşayır. Mən e, mikrorayonda yaşayanda, e, məsəl üçün və ya da başqa yerdə görürdüm ki, e, qonşu toyuq saxlayır. Əgər e, bir şəhərdəsən, oyanırsan, məsələn, kiminsə deyəcək ki, incan və bu möhtəşəmdir, bu təbii idi. Şəhərdə oyanırsan, məsələn, gecə saat 2-də oyanırdım ki, xoruz balnıyır. Bina evində. Bina evində, bəli. Aytdı. <laughs> yəni elə bir arxada saxlayırdı. Gözəl insan idi, ona söz yoxdur, amma sadəcə belə o, o həyat tərzləri qarışdı. Mm -hmm. rayonun rayon gözəlliyi var idi, kəndin öz gözəlliyi var idi, Bakının öz gözəlliyi var. Siz dediniz kimi də, yəni Lənkəranın da problem onda daha tez kimsə müraciət edir və yoxsa rayonda e, və s. Bakıda qonşu-qonşunu tanımır. Yəni əvvəllər tanıyırlardı əslində, amma indi qonşu-qonşunu tanımır. Heç kim, heç kimi. Əvvəllər cəmiat bir-birinə evinə yəni keçirdi. İndi artıq o yollar yoxdur. Yəni itir-itirə getdik bir çox şeylər. Bütün bu mövzular belə deyildə cəmləyərək bir son sözüm vermək istəyirəm. Siz biz Nə görə özümüzdən üzləşməyə qorxuruq? Və bu tək bizim cəmiyyətimin problemidir, yoxsa bu ümumiyyətlə bir insana xas xüsusiyyətdir? Bu bizim cəmiyyətimin problemi deyil, bizim cəmiyyətdə yayılmış problemdir, amma ümü bəşəri bir problemlərdən biridir. İnsanın özü ilə üzləşməsi çox qorxulu bir məqamdır. Nəyə görə? Çünki biz danışdığımız başqadır, göstərməyə çalışdığımız başqadır, bir də var daxildə biri. Elə bir deyək ki, özümdən danışmağa çalışacağam. Mən müəyyən qorxuları olan insanam. Bəzən insandan qorxmuram da, daha çox başqa mövzulardır. Bəzən ocaq çox cəsarətli danışıram. Və ya da bir cəsarətli nizamı obrazı yaradıram. Amma soram yatmamışam əvvəldə və ya da tək qalandı deyirəm ki, ə hə, yaxşı görək. <laughs> sən sən belə qorxusuzsa, sən belə cəsarətli, sən misalsın. Və ya da deyək ki, gözəllik, ağl və xətt hər hansı bir başqa xüsusiyyətlə də və ə, biz bir çox vaxtlar o özünüzlə üzləşəndə inciyə bilərik. Yəni böyük xeyal qırıqlığı, ən pis xeyal qırıqlıqlarından biridir insan özü haqqında, özü barəsində xeyal qırıqlığına uğraması. Elə belə deyək ki, gözəl və yaxud da fərqli bir mədəni nizamı obrazı yaradarıq və bu şəkildə təqdim edirik. Özümüzlə danışanda yüksək danışırıq. Soranısa yadma düşür ki, nə mədən yetsən ayaqqabını nənəm təmizləməyə vərdişə ona gətirməmsə və yoxda dırnaqlarını qulluq etməyə öyrənməyəm. Sə indi çox sadə belə üzdən olan simvollar üzərində misallar çəkirəm. Özü ilə üzləşmə o barədə çox qorxulurdı. Çox çətin və bəzən də təhlükəli ola bilər. İnsanı intihara qədər aparıb sürükləyə bilər, insan həyat mənasını itirə bilər, məqsədlərini itirə bilər və s. belə. Özü ilə üzləşəndə nə istədiyi sualına cavab tapmalıdır. Həqiqətən də bunu istəyir. Məsəl üçün ən sadə bir misal Mən bir yerdən sonra başa düşdüm ki, yeniyətmək idi artıq buna başa düşdüm ki, mən ev və maşın istəmirəm. Mən hər kəs kimi, hər kəs yəni insanların çoxu kimi ipoteka ev götüb 25 il onu ödəmək istəmirəm. Mən bilmirəm o evdə yaşaya biləcəm yoxsa yox, o evi görəcəm yoxsa yox, ya da maşın istəmirəm. Çox vaxtı iş yerimdən ev yerim çox yaxın olub belə ya home office-də götürmüşəm. Mənim səhərdən axşama qədər həyatda məni gözləyən bir maşınma ehtiyacı duymuram. Və bu şəkildə yemə, anlaşılmazlıqları salla çəkməyə çalışıram. Bu şəkildə insan başlığı sorğulamaq ki, mən həqiqətən mə bunu istəyirəm. Bir veriliş var idi orada çox dramatik bir məqam var idi. SSR dövründə çəkilib səhifə etmirəmsə bir şapkalı bir kişidir. Rustu, Rustan soruşlar, adam özü də çox gülə-gülə cavablayır. Deyirlər ki, ailəlisisiz dir. Bəli. Deyir. Nəyə görə? Deyir, nəsadəyə görə və gülüşü birdən eləs olur, eləs olur, eləs olur ki, yəni o video hər dəfə baxanda içimdə o ağrını hiss edirəm. Adamın üzündə bir vahimə gəlir. Çünki sualdır ki, nəyə görə haləsizə? Elə bir adamı indi jurnalist sistem edən bəcə də bilmədə onun travmalarına toxunur. Yəni özü ilə üzləşdirir ki, sən ümumiyyətlə nəyə görə haləsizsən? Adam cavab verə bilmir gurduyub yəni, qavlar. Çünki e, ilk dəfə özüylə üzləşir və söz də bilmir niyə halaldır. Cəmiyyət istədiyi üçün, bu istədiyi üçün, vaxtı gəldiyi üçün, təklikdən qorxduğu üçün və ya niyə? Yəni bu şəkildə istənilən mövzuda insan özüylə üzləşəndə əbə bir, bir dolanışa düşür. Yəni bilmir ki, istədiyi həqiqətən istədiyi idi. Mənim istədiyim başqasının mənə yüklədiyi deyil ki, bunu istəyirəmmi? Bunu nəyə görə istəyirəm? onu eldə edəndən sonra nə olacaq və sair və sairə. Mən nə qədər doğru düzgün insanam? Söz deyək ki, qadınla və yaxud da kişi ilə münasibətdə problem yarana bilər. İndi insan verdiş edib də o elə idi, o belə idi, o bu elə idi. Mən öz kitabımda belə yazandım. Orda bir neçə nizam və obraz yaratmışam Məmimətdi Xəyanətim kitabında. Sizə gətirəcəktim. Üzr istəyirəm, onu oturtmuşam. Mütləq göndərəcəm o kitabı. Orda məsələn ən başda kitabın sonuna qədər baş qəhrəman problemi qadında görür kitabın son 20 səhifəsində, hətta daha səhifəsində amma tutarlı olaraq mən bütün problemin baş qəhrəmanda olduğunu göstərirəm. Yəni biz özümüzlə ona görə üzləşmirik. Hı -hı. Çünki özümüzlə üzləşəndə qorxulu şeylərə rast gələ bilərik. Çox qorxulu həm ürək açılmayan, həm də üzləşdiyimiz məsələlərlə nə sethmək lazımdır, işləmək lazımdır. Yəni belə təsəvvür edirəm ki, mən etiraf edirəm ki, deyək ki, son bir ildə 2-3 dostumla münasibətlərim tam kəsilib. Real həyatıma saldı. Yaxınlarıma gileyləndiyimdə və ya da öz daxilində deyəndə dedim ki, bax o belə eladı da. O belə dedi da. O mənə qarşı belə danışdı və s. Amma özümlə üzləşirəm görəcəm ki, mən də paydaşıyıram. Hə, indi bax bunu bildim, nə etmək lazımdır? Digərək zəng edib üzr istəyirəm. Digərək gedim özüm görüş istəyirəm və s. Bu hissə insana ağır gəlir axı iş tələb edir. O, bəli, iş tələb edir, cəsarət tələb edir, əmək tələb edir. Ona görə də müasir həyat hər vəzlə beynini qatmağa çalışır. O deyir, zamanı öldürməyə çalışıb, düzdür, zaman bizi öldürür. Yəni müasir insan musiqi ilə, TikTok-la, Instagram-la, içki ilə, başqa şeylə, sağa-sola həyatla özündən qaçır. Təəssüfcü. <laughs> bəli, təəssüfcü. Mən açıq istərdim ki, daha çox danışaq. Sadəcə bilirəm ki, bu gün vaxtımız məhduddur. Biz izləyənlərə demək istəyirəm ki, kanala abunə değilsizsə, abunə olun. Çünki statistikalar göstərir ki, videoları izləyənlərin böyük bir faizi kanala abunə olmadan izləyənlərdir. Əgər videonun formatı bəyənirsizsə, kanala abunə olun. Bu videoların daha çox sayda insanların qarşısına çıxmasına səbəb olacaq. Like, dislike eləyə bilərsiniz. Fikirlərinizi yaza bilərsiniz bu buraxılışla bağlı və cansızsa bir fikirlə razı değilsiniz. Amma heç bir təqqir və Artıq əsə söz olmadan, çünki bunu yazanlar, düzdür, YouTube-da demək olar ki, olmur. Qısa videolarda olur, amma uzun videolarda demək olar ki, olmur. Olanda da bloklayıram adamları. Həmçinin bizə Coffee Al platformasından da dəstək ola bilərsiniz, Patreon-dan hələ ki dəstək olmayın, çünki orada müəyyən problemlər yaşanır. Belə Nizam bəy, çox sağ olun, gəldiniz. Çox sağ olun ki bizə şərhlərdə, müxtəlif sosial şəbəkələrdə yazdılar ki, Nizam bəy dəvət edilin, dəvət edəyiniz. Nizam bəy ilə də həmsöhbət olduq. Əlbəttə deyirəm ki, bizim yenidən görüşməyə şansımız olar və başqa mövzularda da danışarıq. Siz də de necə deyirlər, uzun ömür və can sağlığı arzu edirəm. Çox sağ olun, minnətdaram dəvətiniz üçün. Mütləq bir daha qonağınız olacağam. İnşallah. Hələlik. Sağ olun.